Ermənistan ordusu 2-ci Qarabağ müharibəsində 4750 hərbçisini itirib. Bunu Ermənistanın Vatikandakı keçmiş səfiri, ölkənin 3-cü prezidenti Serj Sarkisyanın kürəkəni Mikhail Minasyan özünün Facebook hesabından yazıb. İlk gündən həqiqi ölümləri gizlətmək üçün biabırçı və kədərli bir proses başladı deyən sabiq diplomat əməliyyatın Ermənistanda şəxsən, Paşinyanın Qarabağda isə həyat yoldaşı tərəfindən idarə olunduğunu bildirib. O, Gorus, Siyan, Vanadzor, Gümrü, Üç Müəzzim və İravan morqlarında yer olmadığını da deyib. Və bu, Ermənistanda 21-ci əsrdə heç nəyi gizli saxlamağın mümkünsüz olduğu hesab olunduğu dövrdə baş verir. Məlum oldu ki, ölən oğlanların cəsədləri saatlarla soyuducuda gizlədilə bilər. Çünki Nikol və Annaya gündə ortalama 30 qurbanın adının nəşrinə icazə verilib. Müharibə qurbanlarının son sayı isə hələ bəlli deyil. Əslində var, amma yayımlanmayıb. Fakt budur ki, 5 gün əvvəl Milli Təhlükəsizlik Xidməti və Müdafiə Nazirliyi Nikola bu an üçün itkilərin siyahısını təqdim edib. Onun sözlərinə görə təqdim olunan siyahıda 1100 itkin düşmüş erməni hərbiçisinin adı da var. Ermənistanın baş nazirinə məruz edilən 4750 təsdiqlənmiş ölüm bu rəqəm deyil, bu bir nəsildir, bu bir şəhərdir, bu böyük bir ordudur. Bu dəhşətin məsuliyyəti o qədər böyükdür ki, müharibənin son həftələrində ölənlərin adları dərc olunmadı, dəfnində havaya atəş açmağa icazə verilmədi. Bu reallıqdır deyə o sözlərini yekunlaşdırarkən bildirib.